Azerbaycan budur, Azerbaycan polisi budur. Yolda kimi tuttular maşına, artık polis maşınına basırlar. Deyirlər mənim şeyimi Şalvarın çəkdi aşağıını. Mənim ağzıma qayıtdı. Axlaqsız bir şey hərəkətlər etdi. Dedim onu əməlisən. Mən razı olmayana məni döydü. Qolum qıçım göv göy idi. Saçımdan yoldu. Sonra aldı ağzıma. Mənə cinsel əlaqədə oldu ağız sesindən. Değerli vətənlərim, Tovuzda bir tane Vüqar adında adam var. Dedesi çok prezident, yani bir dəhşət güclü adamdı. Sabahda adam, Sabah var demir, riyaziyyat müəllimidir. Vüqar'la oturduk hərbiçilerle, tip üzere reisden, kəlbise komandirinle. Bir neçə adamla oturduk, yedi içdik. En ucuz restoran Altay Xanadır, bazarın yanında, orada yedi içdik. Zabitler, polkomikler idi. Mən zabit yoldaşları oldum. Yeyip içenden sonra qar da yağıb çölde, Tovuz rayonunda. Qar da yağıb. Deməli, maşın ucu işləmir. Mən maşınla bunlara param varam şəmkirə. Bunları yola sala bilərəm. Avtovağzalda birisi de o qara qarşı taksilər biraz olur. Avtovağzalda ola bilir deyilə taksilər. İndi değerli vətənlərim, bu dedi ki, şoförə də zəng eləmə dedi. Təzə ailə qurub nədir? Qoy gəl çağırma dedi. Hərbi isə komandiri. Siqaretimiz də o şey neçə saatdə oturmuşuq qutarıb. Dedi ki, piyada gedək. Bir Toz rayonu tanıyanlar bilir de. Altayxanadan gedək şəhərin ortasına. Orada azı 1,5 kilometre yoldur. Qarda yağıb gözəl təzə qar gəzə-gəzə gedək. Və orada mağazinlər birdən orada keçidin yanında açıq olur. Siqaret alaq. Neyse deyirlər mətən gəldik orada mənim çəkən siqaret orada olmadı. Yoxsa Vüqar bəyin çəkən siqareti. Yoxsa orada başqa bir su almaq, nəsə də almaq lazım idi. Təzdənən orada keçidin yanında çıxıb icra hakimiyyətinə tərəf orada bir dənə mağazin var idi axı. Moskvadır nədir adı? Elə bir mağazin var idi. Getdik orada da nəsə aldıq. Çölə gördük orada polis də var. Post patrol maşını. Şöyle çıkanda polise dedim ki, indi yiyip içmişik. Ama içmeyimizden eser alamet yok tabi. İçtiğimiz ağzımızı iyiləməsən bilinmir ki, biz içmişik. Dedim ki, reis, bəs məni de o şöbiyə gedirsinizsə, o şöbiyə de gedən yol bizim kəndin başından keçirdi. Yani Turan Şahda Sarayının qabağında. Dedim ki, dedik mənə bir daha, mənə dedi. Dedi ki, bəs belə belə, mən ona dedim ki, bəs məni o kəndin başında sala bilərsən mi? De, elə bir yolun yarısını kömək olur da mənə. Yani bu da oturandan sonra maşına bu yüzde bir polis oturdu. Bu yüzde bir polis. Otur dedi. Problem yoktu. Oturandan sonra demek şoförde. Qabaqda da benim bir qohumum da uzak qohumum. Müstəntiqdir. Hacalı Təlbəyli tarafından. Müstəntiqdir. O elə bil növbətçidir. Polis de növbətçidir. Mülki formada ama papağı da başına belə soxub tanınmasın diye. Ben de söz başka hiç bilmirəm bu kimdir. Tanımam. Ama iki genç polis. İki genç avçarka. Biri solumda oturdu. Biri sağımda oturdu. Ben de oturandan sonra kapını bağlayan kimi dedi. Gidin senin ağzını sikəcik deyir şöbədə. Gedək sənin ağzını sikəcik şöbədə. Baxın ha, heç bir söz deməmişəm. Reis, xahiş edirəm imkan varsa mənə kəndin başından dönəndə orada tolayım. Bu yox da deyə bilərdi. O tərəfə getmirik de deyə bilərdi. Dedi otur. Oturdum və polisin biri sənin şöbədə ağzını sikəcik dedi. Ma dedi ha. Ha, bu Bakı polisidir mi? Bu Bakıda gelib təhsil alıb təzə gəlib. Bak bu polis. Bakıda serjantlıq oxuyub təzə gələn polisdir ha. Rayonda zurna ya qarmon çalan bir adam var. Onun oğludur. Mənim öz qohumumla bir yerdə, uzaq qohumumla bir yerdə. Yəni bibimin qayınının oğlunla bir yerdə 6 nəfər oxuyub serjantı təzə alıblar bir neçə həftədir. Bunlar ağlını verib o Bakı polisinə dərs keçən kimi dərs keçirlər axı bunlar. Heç kimi tanımır. Əgər sən kimi istəsən qayıra bilərsən. Bura da bilmir ki, balaca rayon yeridir. Aləm deyəcək bibini. Deməli istədim maşında bunu vuram. Buradan da giriblər qoluma, buradan da giriblər qoluma. Serjant da lan. Ama bunların yeğenleri mənə qardaş deyirlər axı. Bunların başında duranlar mənim yanımdan Bismillah'dan keçirlər axı. Əsl növbətçi Əlibəyli idi o, nədir? X hərfindən gəlir Əlibəyli X. Əsl növbətçi odur. Öyle bir orada şöbələr var da. Bu dəfə istintak şöbəsi nə qalıb o növbədə qalıb da növbədə. İstintak qalır, sonra o birisilər qalır, təhqiqat şöbəsi qalır, əməliyyat şöbəsi qalır, növbədə qalırlar da. Bir de gördüm Əlibəyli indi neyse serjantlar getdi. Tez düşdülər qabağa getdilər. Mən dedim, bəs sizin prezidentinizin arvadınız kim? Bax beləcə də deyirəm ha. Yalan deyirəmsə şərəfsizəm. Ay sizin nazirinizin arvadını belliyim. Ay sizin prezidentinizin uca beyin qızıb ha. Girdim içəri. Gördüm mənim qabağıma çıxdı o Əlibəyli oğlan. Neyse bu da rəis imiş o vaxtı. Deməli Qabil müəllim, gəl bəri. İndi bu belli, bu serjantlar belli ha. Bəlkə aşağı aparaq bunu. Belki aşağı aparaq bunu. İndi serjantlar məni tanımır. Ama reislər bilir ki, mən kiməm. Reislər bilir ki, mən bunlara reisinə də cücə daşımışam. Reisinə nələr, necə deyək, firmamın bir hissəsini bunlara verirəm bu tülkülərə. Bunlar bilir ki, mən nə qədər bunlara pul verirəm. Hansı mitinglə gəlmişəm, reis mənə sıxışdıranda pul verib qurtarmışam ki, firmam batacaq. Nə bilim, nələr eləmişəm. Ay toyudur, ay sünnətidir. Bunlara pulsuz cücə, ya nə bilim, ən ucuz qiymətinə
tərəvəzli bunlar mənim çox böyük fermer təsərrüfatım olub. Nəsə indi, amma bu küçülər tanımıram. Ay, dedim onu şeyli, qayıracağım anasını. Opşun, bunlar məni dincəltdilər. Nəsə, polis post patrul maşına qoydular bunlar. Dedilər, yox. Ha, bunlar mən gecə saxlaya bilərlər. Ay, dağıdaram, kişi. Dağıdaram oralar. Deməli, bunlar məni, o adı yadımdan çıxdı, o Əlibəyli gədəsin, o reis idi orada, təhqiqatın reisi. Neyse, mənə qoydular şeye, post patrol maşınına düz gətirdilər məni. Evə, dedilər, piyan da aparın, qoyun evə, sabah danışarıq. Deməli, məni qoydular evə, elə yuxudan dur, belə əlimi atıb telefona götürüb, həmən adama mayora zəng eləmək istəyirdim. Onun nömrəsi var, danışırım, çörək, normal əlaqəmiz var onun. Deməli, zəng eləmək o serjant adam, mən serjant lazım deyil, o mənə ağzını aparaq belliyək deyən adam lazım. Qabaqdakı haqq üçün o mayor dillənməyibdir. Təhqiqatçı, şofer dinləmiyibdir, bunun biri de dinləmiyib, bir tane o zornakçıdır ya qarmon çalandı. Onun oğlu deyib ki, bunu aparıb ağzını belləyəcək. Neyse, əlim attım belə, əlim attım belə, telefona çıxdı, zəng eləyəm, gördüm yox, özüm az zəng eləyir. Mən deyib, getməliyəm deyir, növbədəydim, evə getməliyəm, gəl bu söhbəti həll eləyək deyir. Neyse, dedim, gələcəm, ama o serjantıma verərsiniz. O serjantla da mən söhbəti çürüdüm. Neyse, gəldim şöbəyə, değerli vətənlərim, değerli soydaşlarım, girdim otağa, reis muavini, sən deyir 102 zəng eləyib, bilmirsən orada kamera var, sən prezidenti söyümsən, sən şeyi söyümsən, naziri söyümsən, kameradan çəkildi, sən o qızlar orada 102'də oturan qızlardır, nə neçədə oturan qızlardır, onlar onu təqdim eləməsinlər deyə harasa, sən pul verməlisən. Dedim, prezidentin arvadını, nazirinizin arvad uşağını söymüşəm, nə qədər pul lazımdır bunun? Dedi, 200 manat. Eləsinlə 405 manatsa 200 manat ver söhbət həll eləyək. Dedim 200 manatdan söhbət həll olunur mu? Dedi hə. Cibimdə 400 manat var idi. Çıxartdım dedim o polisi mənə verin 200 manat artıq verin dedi yox dedi. Polisə bütün rayon tanıyır ki söhbətini eləyək. Neyse 200 manat buna verdim söhbət həll olundu prezidenti. Dedim bir də söyə bilərəm mən prezidentin arvadını ya nazirinizi dedi bir də söyəcəksən bir də 200 manat verəcəksən. Neyse gəldim de o indi polis axtarım o serjantı. Bir neçə qohum əqrabaları mənə dedi ki, Qabil, Ələyəvum direktorun oğlu da, çox adam, öldürəcəydim onu, onu öldürəcəydim. Dedilər ki, Qabil, vazgeç bununla. Bilməyib, qələt eləyib, üzr istəyib, nə eləyib, nə qarib, elə həmən vaxtı da Azərbaycandan çıxacaq vaxtları idi ha. Yəni, çox da şey eləmədim, bir pox törətməyim burada. Həm də sonra ağlım başıma gələndən sonra, əsəblərim sakitləşəndən sonra dedim ki, burada bir pox törətməyim ki, mən ölkəni tərk eləməliyəm mən. Artıq hər şeyimi düzgün bil, yenidən bir pox çıxartmayayım ki, hansısa bir mənə qırmızı qoyulsun nə ya ciddi nəzarət altına alınım. İndi sözüm indi ondan getmir. Dəyərləmədəm. Rayonlarda da belə bir polisə rast olmaq olur. Və məni kimi, əjdaha kimi adam bütün şöbə məni tanıyır. Hamısı qohum, əqraba, rayon yeri, hamı bir-birini tanıyır. Hamı bir-birini tanıyır. Yəni bir, iki, beş, üç, beş polis var qıraqdan gələn. Hamı ölü diri yiyəsidir. Heç kim bir-birinə pislik eləmək istəmir. Yəni belə pis çıxmasın. Sözüm indi ondan getmir dəyərli həmvətənlərim. Belə qəhbələ indi rayon yerində mənə bax bunu eləyən elə bütün rayon zurnaçın olur. İndi onun atasının o zurnasını gəlib onun götünə soxmayacağam. Götünə soxmayacağam. Mən kimlərdənsə hayıflıyam. Sizlər də kimlərdənsə hayıflısınız. Sizlər də kimlərsə pis təsir eləyib sizə. Mən sizə söz verirəm ki, söz verirəm ki, bütün Azərbaycanın çoxlu hüquqşünasları var. Savadlı hüquqşünasları var. Rüşvət, məhkəmədən hakimdən rüşvət istəyirlər, ona rüşvət yığırlar. Sən ona 4000, 5000, müəllimə nə 3000, 4000, ali məhkəmənin sədrinə 4000, 5000 maaş ver cinə. Sədrlərə də, o rayonda sədrlərə, hakimlərə. Və heç vaxt evlə təmin elə, devlet qulluğuna təmin elə. Bütün onun təminatını yerinə yetir. Bir dənə rüşvət alsa, bir dənə rüşvət alsa. Vəsə, adam öldürübmüş kimi bas içəri. Görüm, hansı uğraş oğlu uğraş rüşvət alır. Sən hakimə verirsən 1000 manat, 1200 manat, ya 1500 manat. 1500 manattan adam mı dolanır? Müəllimə verirsen 300 manat. 300 manattan adam mı dolanır? Yani hamı mecburdur rüşvet alsın. Hamı mecburdur rüşvet alsın. Azerbaycan'da bunun altını çizerek diyorum. Hele tibbi sigorta ola ola sigorta kampanyası gözel işteye işteye səhiyyədə de olsun başka. Gözel, heç kim sigorta pulunu alabilmir, heç kim sigorta alır, malice alabilmir, bir derman da alabilmir. Azerbaycan'da bu sigorta sistemi Avropada kimi yerine otursa belə bax deyir ama yerine otursa belə sığorta sistemi. Azərbaycanda hər bir uşaq 250 manat pul, uşaq pulu alsa belə. Yay qış periodunda 150-200 manat hər uşağa məktəbə kitab dəftər gələn pulu verilsə belə. Hər bir ailəyə, 4-5 nəfərlik ailəyə əlavə olaraq devlətdən aldığı 3000-4000 manat pul girməsə o adam insan kimi yaşaya bilməz.